Bakıda Sovet dövründən qalmış çox mənzilli yaşayış binalarının bir qismini hələ də mənzil kommunal istismar sahələri idarə edirlər. Müəyyən xidmətlər müqabilində onlara ödəniş edilir. Millət vəkilləri və ekspertlər bildirirlər ki, mənzil istismar sahələrinin ödəniş toplamaq hüququ yoxdur. Bir neçə il bundan əvvəl müvafiq qanunvericiliyə edilmiş dəyişikliklə bu səlahiyyət ləğv edilib. Bəs görəsən hazırda fəaliyyət göstərən mənzil istismar sahələri bu məsələni necə şərh edirlər? Sovet dövründə tikilib istifadəyə verilmiş çox mənzilli binaların bir hissəsi hələ də mənzil kommunal istismar sahələrinin balansındadır. Vətəndaşlar binaların həyətlərinin təmizlənməsinə görə bu qurumlara ödəniş etdiklərini deyirlər. Millət vəkili Nurlan Həsənov deyir ki, sakinlərin mənzil istismar sahələrinə ödəniş etmələri qanuni deyil. Onun sözlərinə görə, bir neçə il bundan əvvəl qanunvericiliyə edilmiş dəyişiklikdən sonra onların bu səlahiyyəti aradan qaldırılıb. Ekspertlər bildirirlər ki, Dövlət və İctimai Mənzil Fondunun özəlləşdirilməsi haqqında qanunda edilən dəyişikliyə əsasən, mənzil istismar sahələri yalnız sahə mülkiyyətçilərinin bununla bağlı qərarı əsasında idarə etməni həyata keçirə bilərlər. Yaşayış sahəsinin saxlanması üçün hansısa vəsaitin ödənilməsi idarə etməni həyata keçirən qurumla müvafiq xidmət müqaviləsində öz əksini tapmalıdır. Əgər müqavilə yoxdursa, vəsaitin toplanması qanunsuzdur. Məsələyə münasibət bildirən Nərimanov rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəisi Elçin Həşimov deyir ki, mənzil istismar sahələrinin başlıca vəzifəsi Sovet dönəmindən qalan binaların idarə olunmasıdır. Bildirib ki, bina sakinləri müştərək cəmiyyət yaratmadıqları üçün hazırda bu proses mənzil istismar sahələri tərəfindən həyata keçirilir. Elçin Həşimov qeyd edib ki, vətəndaşlar müştərək cəmiyyət yaratsalar, onda mənzil istismar sahələri fəaliyyətini dayandıracaq.